Şimdi Azerbaycanlı şairimiz Kifayet Rızayev'dan bir şiir rica edeceğim. Buyurun mikrofonunuzu alın lütfen geçin. Canım Türkiye. Adını söylerken coşar dilimiz. Sənsiz mutlu olmaz bil ki köldümüz Sana feda olsun bizim canımız Bayraq gözəl durur sənlə Türkiyəm Ay yıldızım dalğalanır dağlarda Sənlə mutluyuz bilsən hər yerdə İstiqlal marşı oxuyur dillərdə adın şanlı olur sənlə Türkiyəm Mehmetçiyim növbət tutar hər yanda. Adını duyurdun, bildim dünyada. Şəhadat edər coşar Mehmetçik dağlarda. Vətən bayraq nə gözəlsən lə Türkiyəm. Mənim vətənim artıq öz yurdum. Düşmənin uğrunda sən süper oldun. Dağlarda Məhədim düşməni vurdun. Adın dünyada gəzər. Sənlə Türkiyə. Adın tarix oldu. Hər bir yazımda, istiqlal marşında, şeirimdə, sözümdə tarix yazırsan, bütün dünyanın gözündə ürəklər coşuyor. Sənlə Türkiyə. Dağ başını duman almış yanıyor. Yiğit Mehmedçiyim coşmuş çağılıyor. Anam bayrağa sarılmış, öpüb ağlıyor. Bayraq dalğalanıyor. Hər yerdə Türkiyə. Təşəkkürlər. Təşəkkür edirəm.